Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Qırğızistan ve Tacikistan sərhəddinin bütün perimetri boyunca şiddetli döyüşler gedir. Tacikistan tərəfi ağır zirehli texnika, reaktiv yayılım ateş sistemleri ve aviasiyadan istifadə edir. Oxu24.com haber verir ki, bu barədə Qırğızistanın Milli Təhlükəsizlik üzrə Dövlət Komitəsi məlumat yayıb. Yerdən və havadan edilən bütün hücumlar Qırğızistan tərəfdən dəf edilir və bu Qırğızistanın ərazisini, yaşayış məntəqələrini ələ keçirməyi mümkünsüz edir, məlumatda vurğulanıb. Nazirlər Kabinetinin müavini Qırğızistan Respublikası Milli Təhlükəsizlik Dövlət Komitəsinin sədri General-Leytinant Qamçıbəy Taşıyev hadisə yerindədir. Milli Təhlükəsizlik Dövlət Komitəsinin məlumatına görə o ateşi dayandırmaq və vəziyyəti sabitləşdirmək üçün tədbirlər görür. Qurum vurğulayıb ki, Tacikistan dinc sakinlərdən canlı siper kimi istifadə edir. Bundan başqa, sərhəddəki toqquşma nəticəsində Qırğızistan tərəfindən yaralananların sayı 31-ə çatıb. Eyni zamanda kütləvi informasiya vasitələrində Qırğızistana məxsus T-72 tankının vurulmasına dair video görüntülər yayılıb.